belə 40 ildir hamısı lələlələ eləyir. Lələlələ eləyənlər Nasbəri Dostəliyeva, Ağadadaş Ağayev, elə Gülyaz Məmmədovası da. Axşamın bu çağında, bu vədəsində, maşallah, yarı yaraşıqlı yenə də musiqçilərimiz buradadırlar. Heyət böyüyü var deyəsən, hə? Maşallah, Allah bol eləsin. Tək artım olsun nəsildə, ailədə. Nə qədər bolluq olsa, artım olsa, mən elə gəlir ki, həmin ailədə, elə musiqçi ailəsindən söhbət gedir, irəli gedər. Dostum da buradadır, mənim. Xoş gəlmişsiniz. Maşallah, xoş gəlmişsiniz. Qanlı-qanlı baxırsan mənə belə. Qaydasında da hər şey şükür Allah. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bugün də maşallah dedim ki, qəşəng görsənmək istəyirəm. Odur ki, şalvarımın ütüsü də qaydasında. Köynəyim maşallah, Mənsum İbrahimovun köynəyi kimi yerində. Və elə maşallah saç düzümünə görə də bir təşəkkür eləmək istəyirəm. Bağdan gələndə mütləq şəkildə Buzovnada, Albalıq qəsəbəsində dostumun yanına gedirəm. Söhbət təbii ki, Orxandan gedir, Orxan Əkbərzadədən. Orxan özü də elə Məmməd Namazov küçəsində fəaliyyət göstərir. Dedim, Orxan, elə elə ki, maşallah, bu günləri Teyyub Aslanovdan da yaraşıqlı görsənim. O da qəşəng əl gəzdirdi. Bəylər, kişilər, siz deyilə Buzovnada, Albalıq qəsəbəsində fəaliyyətdə olan salona, yəni Orxanın elə öz adını daşıyan Orxan kişi salonuna müraciət eləyə bilərsiniz. Qəşəng kəsim, qırxım falan hər şeydə qaydasındadır. Və bizim baş sponsorumuza gəlincə qeyd etmək istəyərdim ki, doktor Seyfəddin klinikası bizim baş sponsorumuzdur. Həzi Aslanov metrosunun çıxışında, Xətai rayonunda, Niyamətdin Musayevin evinin düz böyründə fəaliyyət göstərir klinikamız. Baş ağrılarından, oynaq, migren, əzəl ağrılarından əziyyət çəkən insanlar hər kəs elə birbaşa Niyamətdin Musayev ilə qalxmadan doktor Seyfəddin Əsədin klinikasına gedə bilərsiniz, müraciət eləyə bilərsiniz. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Florence Tibb Mərkəzidir. Arzu xanım Məhərrəmovanın rəhbərliyi altında fəaliyyətdə olan Florence Tibb Mərkəzi Yasamalda Əsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərməkdədir. Odur ki, siz də elə CO2 fraksional lazer aparatının xarigələrindən yararlana bilərsiniz və bizim dəyərli həkimimiz Arzu həkim də sizin yolunuzu gözləyir. Və təşəkkürlərimdən biri də var, bu da White Group-adır. White Group dostlarımızdan biridir. Ancaq və ancaq mənzillər, bağ evləri, maşallah baxırsınız da Nazənin dəbdəbəli 4 mərtəbə villası var. Siz də istəyirsinizsə sıfırdan təmiri, inşası, tikintisi, o zaman müraciət eləyin elə Rəşid müəllimgilə White Group-a və White Group da anında, zamanında təbii ki, elə sizin belə deyim də istəklərinizi həyata keçirəcək və bugündən etibarən bir təşəkkürüm də olacaq mənim. Elə bu arada mən istəyərdim ki, təşəkkürümü çatdıram sizlərə. Bu dostlarımızdan biridir. Bir neçə vaxt bundan qabaq elə onlarla bir addımladıq və bugün də maşallah elə onların səs sorağı gəzir. Xatırlatmaq istəyərdim ki, söhbət elə Spentin Plus belə deyim də kremindən söhbət gedir. Elə dərini qısa müddətdə bərpa edən bir kremdir. Dərinin infeksiya riski olan bütün növ zədələnmələrində sıyrıntı, cızılma, aşılanma, yanma o cümlədən ayaqların xorası, yataq yaralarında aradan qaldırır və siz də təbii ki, həkimlə məsləhətləşərək işliyini oxuyursunuz və elə Spentin Plus kremini də əldə eləyə bilərsiniz. Və bizim qonaqlarımız var. Mən elə istəyərdim ki, əgər musiqçilərimiz burada əyləşiblərsə, maşallah, dəyərli, gözəl musiqçilərdirlər, bugün buradadırlar, onların müşahidi ilə canlı-canlı musiqilər olacaq və elə dəfələrlə bizim studiyamıza gəlir, qonağımız olur. Ofeliya Şabanova buradadır. Xoş gəlmişsən, əzizim. Gününüzə gələk, Anar müəllim. Təşəkkür edirəm. Maşallah, həftə 8, mən 9 buradasan. Dəvət edirsiniz, gəlirəm də. Xoş gəlmişsən. Bu musiqçilər sənin öz musiqçilərindir də. Yəni, onlarla bir çalışırsınız. Bəli, Mira. Başqa müğənilərlə çalışırlar onları, yoxsa yox? Tək-tək gizlin-gizlin gedirlər, elə bilər, xəbərim olmur. Yəni, arada bir görürəm ki, arada Musa Bağır soyun başını görürəm. Bir parça çörə yaparmalıdırlar da, nətər yanı belə. Yox, mən icazə verirəm elə. Amma bütün şəkilində inanmıram gedərlər. Amma tək-tək belə... Getmirsiniz heç kimlə? Kişi xeyləqlardırlar. Mən qazanmasam da mənim qazananım var da, Anar müəllim. Yoldaşım var. Amma bunlar kişilərdə axı. Maşallah denən, maşallah denən. Maşallah olsun, maşallah. Bu kişi xeyləqlardır axı. Bunlar indi evinə pul aparmaq alırlar axı. Məsələn, Allah bizim dünya gözəlimizə can sağlığı versin. Bizim dünyamızın Zeynəbi olan, dəyərliyim, əzizim, Zeynəb xanlar var, bir sənətkardır, bir belə deyim də dahidir. O, məsələn, o vaxt yadıma gəlir ki, dönəmində ağappaq geyindirirdi bütün
musiqiçiləri, maşallah. Hərdən Sadıq Zərbəliyevlə də danışıram, o da təsdiqli. O vaxt yadıma gəlir ki, siz uşaq olardınız onda yəqin. O vaxtı elə o yəni ki, elə bir düzən qurmuşdu ki, yəni Zeynəb Xanlarovanın musiqiçiləri ancaq onun ətrafında olurdular, bir yerdə olurdular. İndi səndə o maliyyə varmı ki? Pis görsənirlər, bax. Nətərdir? Yox, maşallah, yağbal yiyən adamları oxşayırlar. Hə, maşallah, bax, geyimə keçmə bax, harada var belə ansambl, bax, valla. Ağa, bax, sarışqa və yaxud da nəsə bir qara, amma bizdə qeyradidir də, biz özümüz kimi. Münirə instrumental ansambl. Hamısı büdcədəndir də? Büdcə yox, özüm. Özüm, hə də, yəni, sənin büdcənləndir, demirəm ki, sən qeybin Nisə Qasımovan büdcəsindən nəsə götürürsən, qəribə adamsanı. Yeri gəlmişkən, elə Nisə xamın adını çəkdim, buradan çiyələklərimə bir atəşli salamlar. Dünən Mamulinkam qonağım idi, çiyələkləri mənə baxırlar. Nisə Qasımova, Nasbəri Dostəliyeva, Mətanət İskəndərli var olsunlar və bugün bir xeyirli axşamlara başlayırıq. Bir-birindən gözəl qonaqlarımız olacaq və elə növbəti qonağımız da buradadır, aparıcı həmkarımdır, dostlarımızdan biridir. Kamran Cavadı mən istəyərdim dəvət eləyək. Gəl, ay Kamran, gəl, axşamın xeyir olsun. Belə bəhbəhlə dəvət eləyən olmuşdu səni? Bəhbəhlə olmuşdu, amma belə olmamışdı. Xoş gəlmişsən. Xoş gördük. Nə var, nə yox, necəsən? Sizi gördüm, oldum yaxşı. Tamaşaçılarımızı salamıram. Xoş gördük sizləri. Bir dəqiqə, bir dəqiqə, orada qırğındır, orada da. Nə olub, qardaş? Nə bölüşdürə bilmirsiniz? Biz gedək, siz danışın. Valla, səmimi sözümdür. Nə deyirdi ki, nə olub ki? Nə idi də, deyin bilə. Amma Musa deyir. Təzə başlayıb addımlamağa aparıcılıqda, çaşır, görürsünüz ki, dili belə deyim də, nəsə oldu, yadırqadı. Həbət bir imkan verin, bir görüşsün eləsin, salamlaşsın. Elə yeri gəlmişəm, Munira, maşallah, mən belə düşünəm ki, Azərbaycanda bir ad qoyacaq. Yaxşı mənada sözün nəsin lazım. İnşallah. Çox sağ olun dəvətiniz üçün. Mən də təşəkkür. Gələndən ayıqqabıma baxırsan, oğlu. Demək sən bu bağa açılır. Yox, düşmən deyiləm. Ağaddaş Ağayevin ayıqqabısı kimi bu hava ayıqqabıdır. Amma bilirəm köynəyin Mənsub İbrahimov dedin deyəsən. Yox, köynəyim yox. Köynək demədim. Mənsub İbrahimov köynəyim. Ümumiyyətlə, onun kimi səliqəli qeyməyi sevirəm, bəli. Yox, bir dənə bura imperator gələndə onu soyundurmuşam. Yəni, Ağaddaş Ağayev gələndə köynəkdir, pencəkdir, qalstukdir. Bəli, maşallah, nə olub ki, imperatora? Bəli, Allah saxlasın, Türkiyədədir bu dəqiqə dəyərli imperator. Ona bir atəşli salamlar göndərirəm. Azərbaycan musiqisində Ağaddaş Ağayev bir imperatordur. Bəs salam. Buyur əzim, əyləş, xoş gəlmişsən. Sağ olun, çox sağ olun. Və bizim növbəti bir qonağımız da olacaq. Elə istəyərdim ki, Ofeliya, elə sən təqdim eləyəsən. Çünki mən bilirəm ki, yaxınlığınız da var. Rəfiqəsin Səmçinində, bizim qəşən gözəl bir aktrisamızdır. Buyur əzim. Bizim dəyərlimiz, Azərbaycanın çox sevilən aktrisası. Gözəl, mən buna professor da xanım. Elə belə xanım deyil, mən onu əyləşib təqdim eləyə bilmərəm. Zülfiyyə xanım Eldar qızı, sağ olsun ki, məni qırmadı bugün. Hər kəsin sevimlisi. Ay Zülfiyyə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Təşəkkür edirəm. Yay gətirmişsiniz, ay qeyimimizlə falan. Nə qəşəng qeyimimizsiniz belə? Çox sağ olun. Bahalı qablar olurdu o vaxtı Servantda. Elə onları oxşuysa, o Madonna deyirdilər, nə deyirdilər ola? Təşəkkür edirəm, çox sağ olun. Çox minnətdaram dəvətiniz üçün. Bu günləri hava çox istidir, amma düşünürəm ki, o istidir. Yox, pişirik, ölürük, nə istidir? Bu gözəl musiqilərlə, gözəl şeirlərlə sizin abuhavanızda tamaşaçılar, bizi izləyən tamaşaçılar üçün bir sərinlik olacaq. Sumqayt-dan gəlirsiniz, orada yaşayırsınız, yoxsa yox? Mən nə söylə bildim Sumqayt? Sumqayt qızıyam. Orada anadan olmuşam. Deyirdim, heç olmasa bir gələndə oradan xatirə Süleymanovadan biz kimdik götürüb gələrdiniz, bir mənzurədən bir dənə qıdıq götürüb gələrdiniz. Xoş gəlmişsiniz. Dostlar da çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. Buyurun, siz də gəlin elə burada əyləşin. Yox, mən bugün inşallah onunla tanış olarıq, amma təbii ki, ekrandan izləmişəm seriallarını. Yəni, xoşum gəlir mənfi obrazlar yaradan aktorlardan. İnşallah olacaq.
oxuyur o da, yəni. O şeir deyəcək, çox möhtəşəm bir. Məharətlərin bugün göstərər, tanıyar o da, daha da yaxından Zülfiyyə xanım. Xoş gəlib, səfa gətirib və proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Xeyirli axşamlar olaraq şəhər nömrələrindən elə bizə zəng də vura bilərsiniz. SMS xəttimiz aktivdir, WhatsApp nömrəmiz ixtiyarınızda və Instagramın direct bölməsi də yazmaq imkanınız var. Yazın ürəyinizə nə keçirsə və bizim daha bir qonağımız var. Elə istəyərdim bu dəqiqələrdə müğənni Elvin Hümbətovu dəvət eləyək. Axşamı xeyir olsun. Hara gedirsən sən deyil, elə bil ki, gəl burada. Mikrofonumuz var, yoxsa yox? Mikrofonu götürür. Bəs sən gəlirsən bir mikrofondan istifadə elədi. Gəlib orada gözləyirsən, valla. Bəzi müğənnilər orada, radioya gələndə zəng vururlar. Qoy ifritələr çüşsün, sonra mən gəlim. Yəni, keç sonra mikrofonu taxsınlar. Təzə adımlamırsan bu sənətdə. Salamlayıram, anar. Sizi, qonaqlarımızı, dəyərli qonaqlarımızı, bizi izləyən tamaşaçıları, bizim musiqiçilərimizi. Texniki heyəti hər birini salamlayıram, təşəkkür edirəm. Buyur əzim, xoş gəlmişsən. Elvin bizim dəfələrlə qonağımız olub, bugün də qonağımızdır. Çox qısa, çox qısa aramız olacaq və qısa aradan sonra bu fincanları bura kim qoyub? Vallahi həmişə deyirəm ki, Almaz Ələsgərovanın elə fincanları buradadır. Reklamlardan sonra görüşürük. Bu qızların gözünə bax, yalan yalan sözünə bax. Ay bu qızların gözünə bax, yalan yalan sözünə bax. Oğlanları yoldan eylər, həyasına yüzünə bax. Oğlanları yoldan eylər, həyasına yüzünə bax. Telinə bax, incə-incə belinə bax, danışmağa qarıləyən sözlərinə dilinə bax. Bu qızların telinə bax, incə-incə belinə bax, danışmağa qarıləyən sözlərinə dilinə bax. Qaşına bax, bəzəyinə, yaşına bax. Bu qızların qaşına bax, bəzəyinə, yaşına bax. Cavanların həyatına atdıqları qaşına bax. Cavanların həyatına atdıqları daşına bax. Təşəkkür eləyirik. Elə açılışı bugün Elvinin qeyd etmək istəyərdim ki, ifası ilə başladıq və bugün gözəl qonaqlarımız var. Ofeliya Şabanova buradadır, Elvin Hümbətov buradadır, Kəmran Cavad buradadır və bugün
Elə Laçına getdiniz, gəldiniz yoxsa yox? Yox, hələ niyə? Kimi gözləyirsiniz? Bir ağatlı oğlan gəlməlidir, o atın belində getməlisiniz, maşallah dədə-baba torpaqlarınızdır, dövlət başçımızın sayəsində, müzəffər ordumuzun sayəsində. Təbii ki, yox, doğrudan da bir il olar ki, mən hər gün o arzu ilə yatıb dururam. Sadəcə, mən istəyirdim ki, bir tədbir var idi, tədbirlə gedək. Audio kitabda mən həm də kitablar oxuyuram, orada gözəl tədbirlər keçirilir audio kitabın. Gələn həftə olmalıdır, bir səfərimiz olmalıdır inşallah. Axır ki, İnşallah, inşallah. Allah bütün belədimdə, bütün Azərbaycan xalqı onsuz da arzusuna çatıb. Bugün təbii ki, ulu öndərimizin ruhu da şaddır. Çünki onun gözünün ağ qarası olan yeganə oğul övladı bugün Azərbaycan xalqı üçün, dövlətimiz üçün, gələcəyimiz üçün böyük, mən deyərdim, işlər görüb. Bundan sonra da İlham Əliyev cənabların hələ qələbələri qarşıdadır inşallah. Hələ çox belədimdə müjdəli xəbərlərimiz olacaq Allahın köməkliyi ilə. Və odur ki, bizim bu gözəl torpaqlarımız əbədi, əzəli Azərbaycanındır. Azərbaycanın bir qarış torpağı yadda, düşməndə ola bilməz. Bugün maşallah dövlət başçımız hər gün demək olar ki, həmin o torpaqlardadır. Qarabağımızda, Şərqi Zəngəzurda, armudu stəkanda çayını içir, paxlavasını yiyir, tutuqruzu da rəqs eləyir. Maşallah. Yəni, artıq didərgin düşən bütün soydaşlarımız öz elində obasındadırlar. Qaydışlar davam eləyir, toylar, büsatlar, inşallah bunların da ardı arası toy deyən kimlə tər gülüşürlər. Amma Zabuxda oldu da, yəni orada... Zabuxda da oldu, Laçında da toylar oldu, elə belə deyim də. İlk toy mən olmuş, hə? Bilirəm, keçin dəvə danışdı. Amma Zabuxda üçüncü toy oldu. Zabuxda oldu, Laçında da o günlərdə bir belə deyim də toy oldu. Maşallah, hələ belə deyim də, hələ inşallah davamı gələcək bunların Allahın köməkliyi ilə. Şükür qovuşdurana, çox şükür. Ən gözəli odur ki, bugünə qədər belə deyim də keçmiş zamanda danışırdıq. Radioda məndə bir proqram var idi, doydum şu. Hər dəfə sənət adamları gələndə ora, əhd eləyirdilər ki, bəs gün o gün olsun ki, Nəzakət Teymurova süfrə açıb deyir, gün o gün olsun ki, inşallah... Mən bu, orada əyləşənli qonaqlar da olurdu da, deyir də elə bu havayı yiyənləri götürüm, aparım orada. Havayı yiyənlər də kim idi? Zakir Əliyev. Havayı yiyənlər sonra kim idi? Elə gələnlər ora, hamısı belə deyim də, Teyyub Aslanov, Simarə İmanova, hamısı orada idilər. Qısa reklamdan sonra havayı yiyənlərdən də danışacağım, efirimiz də davam edəcək. Hörmət tamaşaçılarımız, xeyirli axşamlardayıq. Efirimiz davam eləyir və bugün də həftənin çərşənbə üçüncü günüdür və bir daha da qeyd etmək istəyərdim ki, bugün dəyərli belə deyim də qonaqlarımız var. Hər biri ayrı-ayrılıqda xoş gəlib, səfa gətirib və Ofeliya Şabanova deməyəcəm də. Hə? Nəsə soyad falan dəyişildi, bir belə deyim, yeni artıq belə deyim. Hə. Hə. Yox, soyadım Şabanovadır, yəni soyadı heç vaxt dəyişilməz. Kişi falan ailə yerindədir də qaydasında. Bu, əlbəttə ki... Götür o mikrofonu, sən Allah. Kamran 10 ildir kanal istəyir, bilir ki, hansı ilə danışmalıdır, hansı ilə yox. O bir isim ver. Gəl. Hə, deməli, ailə falan heç nə olmayıb ki, deyirəm, bəlkə də popülərləşmirsən, eləmirsən. Yox, mən köməm dalaşım da, olmaz. Hər şey qaydasındadır, əlhəmdurullah. Bu yaxınlarda bizim Mikail bəyin verilişində, deməli, Meydan Əskərovdan bir verilişdə idik. Meydan müəllim dedi, mən ansamblımı təqdim elədim, dedi Musa Bağırsoy filan ki, dedi bir dəqiqə, Ofeliya Dəlisoy, sənə bir dənə ad verdim, Ofeliya Dəlisoy, sənə bu ad çox yaraşır, dedim, ay Meydan müəllim, onsa deyirlər, Ofeliya İfelin dəli kimi oxuyur. Eybi, qoy qalsın Ofeliya Dəlisoy. Yəni, razılaşırız da bununla. Əlbəttə ki, neyə razılaşırız. Onda xanım Dəlisoyu çağırır elə ortaya. Bəli, canlı-canlı. Dəlisoy oxusun bizim üçün, canlı-canlı. Sən elə mahnını hazırlayana qədər, mən qeyd edim ki, bugün bizim layihə rəhbəri olan Zərifə xanımın öz adını daşıyan, gözəl qız nəvəsi olan Zərifə balanın anadan olan günüdür. Sən də təbrik elə, ay Ofeliya, bizim balaca Zərifəmizi. Baba, hal-hazırda elə bil ki, elə bax, elə dünyaya sən gətirmirsən onu, ay Zərifə xanım. Hal-hazırda ekrandan da görürük. Gözəllər gözəlidir. Çox şirin baladır. Allah gözəl taleyini, bəxtini yazsın, inşallah, inşallah. Ay Zərifə xanım, səndən böyük deyil bu. Bunu mən gətirmişəm. Deməli, burada da Allah bu. Elə bildim, Mətanət İskəndərli deyil qucağımda. Deməli, bunu apararsan inşallah balaca Zərifəmizə. Görürüm, Ofeliya elə böyük deyil ya bu. Maşallah. Gözünüzə çıraq olsun, ay Zərifə xanım.
Allah mübarək eləsin. O gün olsun toyuna gələk, mən də xın ayaqçısını aparım belə. Sevə-sevə inşallah. Bu Munir ansamblından bir yerdən inşallah. Anar bəy, onlar biz sənətkarlar bir-bir təqdim edim, sonra ifa edeyim. Mən bir dənə balaca zərfəmiz biz adı təbrik eləyəm. Aha, sən də olsun. Yaxınlaşarsan. Balaca, başlı, gözəl, başlı, balacamız, başlı. Belə deyim də. Bir ad günü musiqisi ilə davam eləyək də. Çünki bizim gözəllər gözəli, balaca zərfəmiz var. Yəni Zərfə xanımın gözünün ağ qarası olan qız nəvəsidir. Öz adını daşıyır, bir yaşı qeyd olunur. Zərfə xanım gözü dolusuyla görəsən. Dünyanın ən gözəl, ən qəşən gənc nənəsisən. Allah Teala bu balaca zərfənin də uğurlarını görməyi sənə nəsib eləsin inşallah gözü dolusun. Allah Teala sənə də iki oğul payından inşallah nəvələr qismət eləsin. Allah qoysa. Təqdim eləyək belə deyim də bizim musiqiçilərimizi. Sevə. Aa, dostum da buradadır mənim. Keçən dəfə də. Bizim ansamblımızın gözüdür İsmail müəllim. Ən son bir şey budur elə deyəsən. Hamdan da yaşmaq istəyir maşallah. Ansamblımızın bədii rəhbəri İsmail müəllim. Allah sizə can sağlığı versin. Bizim gözəllər gözəli. Jaləmi skripkada. Görün, onu gözəl təqdim eləmə, bayaq imkan vermədi mənə qrimdə mən bir nəsə bir hazırlıq görürüm. Yo, gözəl qız, mənim ürəyim və bizim hörmətli Vüqar müəllimdir sintezdə. Vüsaldı Nağara ifası, qazimiz, bizim dəyərlimiz, ritim alətlərində Anar bəydir, təbii ki, bizim kanonda fidanımızdır. Və Balakəndən bizə qonaq gələn, dambur alətində Əfqan qardaşımdır. Maşallah, qızıl kitabda adı da var, Allah ömür versin. Gitara ifaçısı bizim Siyavuş müəllimdir və... Ay Siyavuş, sən bizdən küsmüsən, üzvü belə niyə çevirmirsən ki? Hə, küsüb ola bilsin. Bizə bax da, üzvü sönüb o mənim bəstəkarım, mahallarımın bəstəkarı, aranjmançı, bizim Musa Bağırsoydu, bizim dəyərlimiz. Amma Musa keçən dəfə başqa bir, belə deyim, ifaçılarla da gəlmişdi, bura kim idi o? Onu xaric eləmişdilər, qoy onu mən deyim. Ahanın dəstəsindeydiniz, kimdeydiniz? Onu... Kimdə? O qrupu məsələsində, qrupu. Ay Allah. O qrupu da, o necə oldu? Onu Erşad Qarayev xahiş eləmişdi. Erşad ölsün. Hə. Erşad müəllimin sözünü yerə sala bilmərik, ona görə Musa buradaydı. Əslində Musa Bağırsa mənlə işləyir. Oğlum, mən Musa məndən başqa mən onu ilk dəfə... O da Erşad müəllimin sözünü yerə sala bilmərik. Mehmanqulunun yanında görmüşəm burada. Hə, ola bilsin, indi elə oldu, indi daha olmaz da. Mehmanqulunu. Kimi də ifaz oxuyan? Hə. Elşad müəllim sözü yerə niyə düşdüyündə düşməyən bu oyunu sınıf düşdüyün yerə. Və salam, o zaman elə Musa qardaş, müşahidə başlayın. Canlı Səhilə Pənahandan gəlsin. Ofada Dəlisoy başlasın oxumağa. Hoş geldin ömrüme. Ey insan oğlum. Yeniden sevmeyi
solmuş gözlerime. Sevinç getirdin, gül beyan yüzüme tebessüm verdin. Sağ ol azizim, var ol azizim. Oh,
Munira ansambuluna təşəkkür edirik. Ofeliya, mən deyərdim ki, dəli dolu. Mən belə deyirəm. Ofeliya dəli dolu. Elvin yatmışdın ha, mane olmadı. Bir laylay çalırdılar sənə. Yo, çox mahnı aparmışdı. Gözəl ifa elədi həqiqətən. Gözəl ifa oldu. Gözəl ifa elədi. O ifa adamı. Yoxun gəlir vallah getsən. Səmimi sözündür. Yoxun gəlir insanı aparır. Həqiqətən içdən. Harda yaşayırsan? Mən Space-in yanında. Yerin denəndə Hüseyin Cavid prospektində olur. Hüseyin Cavid prospekt. Maşallah, xeyirli uğurlu olsun. Sağ ol, sağ ol. Yəni yaxındır bura, yuxun gəlirsə gedib evə alır, düz deyirəm. Yo, çox gözəl yuxu ilədir. Yoruruq səni, üzürlü say, valla. Sesi musiqi falan olmasın. Əla, əla. Xoş gəlmişsən, bir daha da qeydirəm. Elə Elvin də maşallah istedadlı ifaçılardan biridir. Elə qeyd edim, müsabiqədən kifayət qədər tanınan ifaçılardandır. Mütəmadi olan elə onu da dəvət eləyirik. Xoş gəlib, səfa gətirir və elə Kamranda qonşu kanalların birində çalışır. Aparıcı olaraq, maşallah tez-tez görürəm də elə tədbirlərdə sən. Sosial olsun, maşallah elə. Deməli, sosial şəbəkə özü nədir? Elə xalqın içidir də, maşallah. Ana, yeni gəlmişkən, mən Zərfi xanım paylaşımında gördüm. Dünən annesəsi ilad günü idi sizin. Bəli. Ona görə əli dolu gəlmişsən də bu günləri. Mən sizi bildim təbrik deyil, edirəm. Ona görə deyirəm də, bəli. Elə bir axtarır ki, nə sonra bir an açsın onu. Yox, mən bildim ki, bayaq əli dolu gəlirdim də.
Çok sağ ol. Yani indi danışırsan maşallah. Bu indi ara sıra biz de sen bir tərifləyə. Tərif Allah'a məxsusdur. Mən səni təbrik edirəm. Allah'tan sənə uzun ömür. 30 yaşım oldu dünənlər. 30 yaş maşallah. Cavan qalmışsan. Müdriklik. Bir xeyirxah insan tanıyıram mən. Kasıba dayaqdı qocaya həm də maşallah. Allah sənə can sağlığı versin. Adın həmişə zirvələrdən səslənsin. Təşəkkür eləməzdim. Zərfə balamızı da təbrik edirəm. Zərfə xanım bu efirə mənə dəvət eləyib, amma mən bu gün bilmirdim ki, onun nəvəsinin ad günüdür. Sən də bir dənə mişka vurardın, qoltuğuna gələrdin yoxsa? Vallahi mişkanı sən deyəsən çoxdan almışsan, indi planlı şəkildə. Köhnə idi də qalmışdı, bilmirdim kimə verirəm. Mən plansız gəlmişdim. Ya dedim ruhəngiz Allah verdi, yolu verəcəm ya da Zərfə xanım. Deyəsən bir həftədə oradaydı. Ay Allah, belə şər insanlar var ətrafımızda. İnan görün torpaq kimləri gəzdirir özlərində. Bugün gətirmişəm, belimə şəlləmişəm, üçüncü mərtəbədən düşürtmüşəm. Deyirəm, yiyəsi tapılmasaydı göndərəcəkdim Rufagilə, Allah verdi Evagilə. Rahatlaşdın yoxsa yox? Yo, bir də görsən, kimisə nəyə olmadı, Nazənin itinə yer yox idi, verdiyi Ruhəngiz gilə ki, baxasan, ay Rufa. Zərfə balamızı təbrik edirəm. Maşallah, Allah bütün ballarımızı saxlasın, qorusun. Nur üzlü, gül üzlü, Zərfə balamız dünyaya gəldi, göz yaşı yanağında. Nur üzlü, pak üzlü, Zərfə balamız dünyaya gəldi, təbəssümü dodağında. Gül üzlü, nur üzlü, Zərfə balamız dünyaya gəldi, dünyamıza dayı, əmi gətirdi. Gül üzlü, nur üzlü, gələcəyə parlaq, Zərfə balamız dünyaya gəldi, dünyaya xala, bibi gətirdi. Gələcəyə parlaq, nur üzlü, Zərfə balamız dünyaya gəldi, dünyamıza dünyaya gətirdi. Gəlin Zərfə balamızı bir daha meydan aldı. Maşallah, hiss olunur ki, elə bax tədbirlərdə, məclislərdə bir peşəkardır ki, o dəqiqə belə deyir, yaxşı da ənanlar gəlir də, belə deyənə bibi gəlir, xala gəlir, nənə gəlir. Əsas əmlər gəlir. Allah bol eləsin, Allah bütün övlatlarımızı qorusun. Allah sizi var eləsin. Və siz də işin peşəkarısınız, onu həmişə deyirik, tərif Allaha məxsusdur. Burada darıxmaq, yəni lüzum bilmir. Çünki Elvin yatırırsa, Elvindən narahatam biraz. Elvin, yox, mən Abşeronda yaşıram. Yenə bu yaxındır, tez gedəcək. Daş daşımısan, nə dur, nə problemin var, bəlkə həll eləyək, nədir məsələ? Vallahi, vallahi yox, bir dən baxın onun üzünə. Ay Musa, sən bir yaxşı bilərsən. Amma, Anar bəy, bəlkə günün sonu. Axşamdır deyəndə, sən elə bir 8-dir, siz oyanmışsınız yanımdasın. Bir dənə işıq saçırsınız yanımdasınız. Çünki mən evdən gəlirəm, bəlkə o işdən gəlirəm. Biz sərçə tutmaqdan gəlirik. Biz hərəmiz bir işin qulpundan yapışıb gəlmişik. Anar bəy, inandırım sizi, bu sezon bitir. Toy sezonu. İndi daha mən özümü gümrah, indi daha özümü tənbəl hiss edirəm. Tənbəl, yorğun, amma sezonda olan gümrah, amma tənbəlli indi başlayır. Toylar yorğun. İnşallah o da olacaq. Tək ki insanın canı sağlamdır. Allah xalqımızı, millətimizi var. Biraz belə deyim, fasilə də eləmək lazımdır, dincəlmək də lazımdır. Özünüzə də bir dəyər verin, istirahət eləyin. Bağımız da yoxdur ki, gedək bağa indi, Anar bəyin bağları. İnşallah, vuracam hamınızı qoltuğuma bir gün. Valla, aparacam hamınızı bir-bir belə deyim də, hər dəfə elə bağa gedəndə mütləq şəkildə görüşürəm elə. Buzovnaya gedəndə birinci röyə ilə görüşürəm. Görürəm, işığı yanır, eləyir, deyirəm, evdədir. Biraz keçirəm Nazənin, dipçələr yenidə həmişə kimi güllər solub. Elə deyirəm, ərdən orada bir nəsə şırıllatdı ora. Allah bağlı olmayanların səbrini deyir. Arxada manavtonla da görüşürəm. Biraz bu tərəfə gəlirəm, görürəm elə maşallah. Aygün Səmədzadənin də işığı yanır, hər şey gözəldir. Qaydasında da ən axırda Mübariz Tağıyevlə sağollaşıram. Elə özüm də başımı atıb yatıram. Allah hamının belə deyim də işığını daima yanar amin eləsin. Amin. Hə, Zülfiyyə xanım, biraz sizi tanıyaq da. Tanıyaq. Seriallarda maşallah. Yəni sözü deyən bir xanım. Mənfi obrazlar, hə, deyəsən, sizə həvalə olunur. Bilmirəm valla, niyə elədir? O qədər məni söyürlər, o qədər mənə yazırlar, söyürlər. Amma əslində düşünürəm, hərdən oxuyuram. Biri yazıb ki, iki dənə gülləm olsa, onun ikisini də sən. O, necan, niyə? Görün, indi siz necə öhdəsindən gəlirsiniz də onu. Mən belə onu demək istəyirdim ki, Allah rəhmət eləsin, Mərək Dadaşov. Allah rəhmət eləsin. O dönəmdə Fəryad filmi çəkiləndə, bilirsiniz də, orada o erməni rolunu oynuyurdu. Filmin premierasında gəlir, oturur və arxadan bir qız onu təhqir eləyir. Məlik müəllim deyir ki, bu mənim uğurumdur. Deməli, mən o obrazı necə yaratmışamsa, bu mənim uğurumdur. Mən də indi həvalə eləyiblər mənə, oynayıram obrazı. Hər kəsin öz həqiqəti var. Tam da belə deyim ki, mənfi obraz deyil, sadəcə orada müəyyən oğluna qarşı, qızına qarşı biraz qəddarlıq eləyir, amma övladlarının xeyirli olmağına görə. Çünki o görür ki, oğlan onu sevmir, ona görə qızını danlayır ki, o səni sevmir. İndi mən obrazda olmalıdır da, Zülfiyyə xanım. Əlbəttə ki. Sən oynama, mən oynamayım, Məlikə Sədv oynamasın, Səidə Quleyev oynamasın, Bəsti Cəfərv oynamasın və kim oynasın bunları? Kimsə oynamalıdır. Ona görə biraz belə, artıq məndə immunitet yaranıb o
necə deyim, mənfi sözlərə qarşı. Amma əsas odur ki, məni tanıyanlar hamısı deyir ki, çox gözəl oynayırsan, çox ümumiyyətlə yaxşı serialdır. Bütün deyim ki, elə bütün ekip hamısı, aktyorlar, rejissorun özü də o qədər tutub, mövzu tutub. Qanarar nə qədər olub, bax elə sizə bir serialdan. Əsas məsələ. Atdı, dəvədi, nədir qiymətin deyin görək. Nədir, maşallah. Niyə deməyək ki? Bir dənə soyuducu alıb qoya bilmirsiniz heç olmasa mətbəxə ki, bu bir serialdan qaldı heç olmasa. Özü de bilirsiniz, ayda, elə hə bir ürəyim oxudu, ye soyuducu. Bilirəm, xarab olub qapsızsın bir az soyuducunun. Hə, su axıdı. Allah, hamdolsun. Ay Allah, o gün olsun ki, mən gedim elə Elza Seyçangilin soyuducunu asanda içindən nəsə çıxsın. Valla, nəsə olsun içində. Aktyorlardan, aktrisalardan danışmışkən, elə mən buradan dəyərli Akademik Milli Dram Teatrında orada albalılarım var, mütləq onları salamlayıram. Bəsti Cəfər var, mənim ürəyimdir. Səidə Quliyeva, Zemfira Nərimanova, Sənubər İskəndərli və təbii ki, Məlikə Əsədov. Hamısı var olsunlar. Sağ olsunlar bizim dəyərli, belə deyim də, sənətkarlarımızdır. Həmişə deyirəm ki, Bəsti xanım, səni ekranda görmək istəyirəm. Sənin o əzəmətivi, gözəlliyivi, özüvü, Zemfira Nərmanovanı, həmçinin hər birini. Və bugün sizin, belə deyim də, birgə Ofeliya Dəli Doluyla... Yaxşı, tanışdığınız hardan oldu? Nə vaxt? Nə danışırsan? Oğlunuzun. Yox, belə, mən mikrofonum deyəsən çıxır. Sizdə var, sizdə yaxalıq var. Yox, yaxalıq var, amma nəsə oradan çıxır, bir dənə onu ver mənə. Siz danışın, səsiniz gedirsinlər, bəli, bəli. Deməli, bizim, mənim qohumumun kirvəsidir, Ofeliya. Yoldaşımın əmsi oğlu gilinə kirvədilər. Biz, yəni, ortaq... Yəni, sizin oğlanlarınıza kirvədilər də, yoxsa nə? Onların oğlunun kirvələridir. Hə, biz burdan elə... Zeyvan bəy kirvədir. Bəli, bəli, Vüqargildə burdan salamlayırıq. Biz onların evində görmüşük. Əslində, kirvə özü var, böyük bir qohumluqdur, qohumundan da irəlidir. Ümumiyyətlə, bizim mənim yoldaşım Naxçıvanlıdır, onlarda bu kirvəlik məsələsi... Bax, mən elə bax ona gətirirdim ki, indi Ceyhunu tanıdığıma görə deyirəm, Aran bölgəsindəndir, Neftçaladandır. Yəni, o tərəfdə, biz tərəfdə yoxdur da, yəni o dərəcədə. Bir dəfə bizim də belə deyimdə, üzr istəyirik, indi bu danışırıq, kirvələr də əzizlərdir. Mən öz övladlarımda, məsələn, oğlumda Kirvə biz Naxçıvanlıydı elə bizim dostlarımız, elə bilməm, baxırlar ya yox da elə, Yasinovlar ailəsi. Orada deməli, böyük oğlumda elə ilkin kirvəsi oldu onun, mən deyim ki, ilkin onun kirvəsidir. Sonra ikinci oğlanda kirvə axtaranda dedilər, yox, Naxçıvanlıdırlar. 10 dənə də oğlun olsa, biz sizin kirvənizi. Dedim, nə danışırsan? Kirvəni dəyişməzlər. Onda elə iki dənə bəsdir oğlan. Kirvəni deyil, kirvə kirvənin damının üstünə çıxmaz ki, oradan torpaq dökülər. Yəni, o qədər kirvəlik Naxçıvanda çox həssas... Bir də onun üzərinə düşən məsuliyyətlər də çoxdurlar. Çox böyük məsuliyyətlər var, bəli. Uşaq xəbərin var sənin kirvən ardadır. Yoxsa yox. Nefçalaldı ola. Ha? Ne, o da nefçalaldı. Bilirəm, deyil, ona görə soruşuram. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İnanmıram, Musa kiməsə kirvəlik eləyə, əlin cibinə ata valla. Amma yeri gəlmiş, Anar bəy. Musa'nın övladının toyunu da mən aparmışam. Musa özü cavan oğlandı, onu təzdən evləndirsə, təzdən evlənir. Yox, oğlunun, övladının. Və bayaqdan burada cükkülləşir, eləyir, yazışır, eləyir, nəsə. Nətər bu evli adamdır ki? Bak gör elə, indi evində çox söhbət adamdır. Valla, Musa mənim böyük qardaşım, o qədər əxlaqlı adamdır, o qədər qiriyyətli insandır. Hamısa, inanın, yəni öz ansamblı bir tərifləmirəm ha. Musa'nın, yəni biz ailəvi dostluqda o qədər ədəbli, əxlaqlı bir ailəsi var. O qədər mərfətdir, onun anasının əllərindən öpürəm, buradan salamlayıram. Allah qorusun, Allah qorusun. O qədər gözəl insandır, Musanı çox gözəl yetişdiriblər, çox tərbiyəli insandır. Dünən yox sırağa gün, indi gəlməsin, Azad Zamanov gəlmişdi, elə o da oradandı. Deyirəm, heç olmasa cibivə iki dənə boblat gətir. Qonaqlarımız da elə Şəbnə Fatıqla, Doğada böyründə, boblanı görürdü Doğa. Deyirəm, iki dənə boblat edim, cibivə gətirdim, ərəsinə verərdim, tavada qızardı bir yer. Yox, indi vaxtıdır, nə bilmədim, sənin evə lazımdır, mən indi yiyirəm. Mən indi yiyirəm balığı, heç dəxli var, at da o vovladan gətir də. Valla, əvvəllər yadıma gəlir ki, Neftçalada ən ucuz elə qiyməti o idi. Bir dəfə heç yadımdan çıxmaz, salyanda açdı, budaşmışdı, kür. İnanırsınız ki, həyətdə, həyətdə cəmatın həyətində əməlli başlı balaca gölməçələr yaranmışdı. Hərə oradan, gün ortaya vovlanı oradan götürüb yiyirdi. Çoxdan olar ya, Anar bəy, indi balıq. Hə, belə bir hadisə var. Ofeliya elə deyir ki, elə bil ki, Ofeliya.
belə yimir, dolanmır. Gülyanaq Gülyas kökəldi, sən kökəlmədin. Mən balacayam, mən hələ yaşdan, hələ 34 olub deyir. Bir quruxa gəlin bir yavaş. Həşə götürək qucağımıza bəliyə elə qundağa sən. Haram balacadır. Bəyənən bəyənir. Körpə sənsə. Özüm kimə göstərəcəm dayından sonra ayaqlarını. Sənin qabağına qoç da qoysalar, valla sən kökələn deyilsən. Mən balıq yənəm, özü dəhşət balığı yənəm. Amma yəni, mən çörək yemirəm. İş orada ki, adam elə kökəldən çörək. Elə az bilmirsən. Bu niyə kökəsini? Bu dəqiq arıqlamaq uğrunda insanlar mübarizə aparır. Cəmaat, əslində bəxtəvər adamdır. Mənim anam mənim maddiyə dünyaya gəlir. Cəmaat nə qədər pul verir, özünü kəstirir, eləyir, nə bilmə, doğratdırır, nə bilmə, qarşı adını da bilmirəm. Tün günü mən yürüş yapıram. Deməli, Zülfiyyə xanım, o zavod çörəyin, o yiyən insanlara bir həsəd aparıram. İnanırsa, elə yiyirlər onu maçam ucundan. İnan ki, həsəd aparam. Yəni ondan elə bir tikə. Ağzıma aparsam görür nə boyda olaram. Valla keçərəm bir ikisini. Zavod çörəyi kökəldir mi? Çörəkdir, un məmulatlarıdır. Bəli, karbohidratdır. Qara çörəkdir, kökəldirdir. Yəni deməsəyim, un məmulatların hər birində belə deyim deyə kökəlməyə meyilliyi var. Elə qarpız, pendir çörəkdir kökəldir. Çox adam yemək yemir, qarpız yiyir. Sən maşallah Allaha pay aparan adamsan boyda buxunda. Nə qədər sən kökəlsən də hara gedir ki, elə sənin özündə qalacaq. Yox, ümumiyyətlə kökəlməyə meyilli deyiləm. Belacıya onu gördüm, o filə xanım yolu. Deyirəm, maşallah arıqlamısam. Deyir, yox. Deyirəm, mən sən uzun zamanı görmə, hiss eləyim. Nəfər sevindirmişsən bizə. Üç gün bəsdə o sevindir. Elvin, gəl elə sənə də bir ifa veşidək. Yer gəlmişkən, ifadan öncə qeyd etmək istəyərdim ki, bizim dəyərli operatorlardan biri deyiləm. Neynir bu? Gəl. Hazırlaşsın. Elə bizim dəyərli operatorlardan biri də Pərvizin bugün qız övladının anadan olan günüdür. Maşallah, bugün ad günündən boluq. Və elə qeyd etmək istəyərdim ki, Mehriban balanın düz 5 yaşı qeyd olunur. Atası elə Pərvizin adından, anası Sitarə xanımın adından, babası İlqarın, nənəsi Mehriban xanımın adından və nənəşin adından, əmləri Bəxtiyar Muradın adından ürəkdən belə deyim də təbrik eləyirəm. Can sağlığı arzulayıram və Mehriban bala, bizim gözəl göyçək balamız, o qədər gözəl bir ailənin qız övladıdır ki, maşallah. Allah saxlasın, Allah qorusun. Pərviz gözü dolusuyacaq görəsən. Elvin, var sən də balacalardan, yoxsa? Heç nə oğlum var, Allah olanları saxlasın. Böyüyün 11 yaşı var. Maşallah. Nə danışırsan sən? Allah, balacan da 6 yaş var, 1-ci sinifdə oxuyur. Maşallah, Allah saxlasın. Elvin, o qədər, elə eşidirsən, o qədər mərfət doğlandı, o qədər qanacaqlı. Birinci xalq ulusunda yəni. O qədər, yəni yerin bilən, bilməm, məclislərə düşmüşsünüz, eləmişsiniz. O qədər yerin bilən, o qədər belə deyim də, həqiqətən, yəni bir dənə yatmağı olmasa daha yaxşıdır. Hara gedir, başını qoyur yatır. Valla, hara gedir, yorğunçuluqdur. O şəhərin göbəyində yaşayırsan, cəmaat var burdan gedir biniyə, qalıya, burdan bura yaşayırsan sən də, Kəmalə rəhimli kimi Nardaranda yaşamırsan ki, sən də burdan burasan gedəcəksən, tüteliyib çatacaqsan. Sən nə yorğunçuluq səncə. Ümumiyyətlə, bugün bütün ad günlərini, şad günlərini, xoş günlərini qeyd edənlə ürəkdən təbrik eləyirəm və bütün yaradıcı heyətimizlə salamlayıram ki, layihəmizin başında dayanan Zərifə xanım Tapdıq qızıdır, uzun illərin layihəsidir, 9 ilə yaxındır qeyd olunmaqdadır və bizim operatorlarımız buradadırlar elə Tunar, Nəcəfqulu, Sərdar və həmçinin də elə mən buradan Pərvizi də salamlayıram və bizim texniki heyətimiz var, onlara da bir atəşli salamlar çatdırıram. Turan başda olmaqla Aysel, Murad, Xanla, Romana və bizim rejissorlarımız təbii ki iş başındadırlar Orxanla Kəmrana, səs rejissorumuz Bayram Əyubludur və həmçinin Rafiq montajda əyləşib, hər birinə ayrı-ayrılıqda təşəkkürlər və studiya şefi də Ramin bəyə xüsusi təşəkkür eləyirəm. Sırada mahnımız gələcək reklamlardan sonra. Kimin mahnısıdır? Nə mahnısıdır bu? Maşallah, Səməd Səmədov, Allah qəni-qəni rəhmət eləsin. O qədər gözəl insan idi ki, öldürürdü məni ki, gəl Zorge parkında qaçaq səhərlər, gəh gedirdim, gəh gedmirdim. Onun mahnılarını oxuyursan, müraciət eləyirsən. Oxuyuram arada, hə, tələbat var da istəyirlər. Toylarda oxuyuram mən də. Bayaq elə ifa elədiyin, onun repertuarından idi. O, köhnə mahnıdır, qəşəng mahnıdır o. İndi oxuyacağım həzin musiqidir. Elnur Qəraydı sözlərini yazıb. Musiqisi İlkin Valih oğlundur, aranjmançı. Birazdan gələcək inşallah. Gözəl aranjmansıdır. Birazdan səslənəcək. İnşallah, onda birazdan, yəni reklamlardan sonra Elvin Hümbətovun ifası ilə proqramımız davam eləyəcək və qeyd etmək istəyərdim ki, çox belə deyim də qısa aramız var, qısa reklamlardan sonra davam eləyəcək və xatırlatmaq istəyərdim ki, bizim elə baş sponsorumuz Dr. Seyfəddin klinikasıdır, həmçinin növbəti sponsorumuz, baş sponsorumuz Florence Tibb Mərkəzidir. Hər birinə ayrı-ayrılıqda təşəkkür eləyirik və WhatsApp nömrəsindən də bizə yazırsınız, aktivdir, Instagram.
proqramın direkt bölməsinə də yazmaqdasınız maşallah və şəhər nömrələrindən də bizə qoşula bilərsiniz və bir daha da dünənki burada təmtərağlı gecəyə görə hər birinə təşəkkür edirəm. Bizim bütün belə deyim də yaradıcı heyətimizə hamısı fəal şəkildə burada çalışdılar. Əməkdaşlarımıza, Rafiqə təşəkkür edirəm və dünən sənət dostlarımız da gəldilər. Xanım Dostəliyeva burada idi, mənim çiyələyim Nasbəri xanım gəldi, öz ifaları ilə çıxış elədi. Elə gül bacılarından Albalların bir tayı burada idi. Gülyaz Məmmədova gəldi, xalq artistimiz. Hamısı sağ olsunlar, var olsunlar və həftənin sonuna qədər də bir-birindən gözəl qonaqlarımız var. Qonaqlı qaralıyıq, efirimiz davam eləyəcək və qeyd edim ki, bu gün elə Munira ansamblinin müşayiəti ilə Ofeliya Dəli Dolunun ifası olacaq. İnşallah birazdan bura biraz da belə deyim də rəngarəngli qatılacaq. Kamran qardaşımızın belə deyim də təbii ki şeir yenə istəyəcəm ondan. O da danışacaq, eləyəcək. Niyə demirsən ki? Deməmişəm. Yəni dedin. Bayaq dedin də nəsə gün buldatdın axı sən. Sən demirsən, demirsən. O səhifəni bəs. Reklamları hələ var. Mən ola təbrik edim. Yaxşı deyin, yaxşı deyin. Revizorun payından olar, deyin. Yaxşı. Bu Orxan bəyin ad günüdür. 12-dən sonra ayın 11-nə keçsin. İnşallah fürsətdən istifadə edib Orxan bəyə də təbrik edirəm. O restoranlar şəbəkəsinin rəhbəridir. Maşallah qısa müddət ərzində böyük uğurlara imza atıb. Yəni öz adı ilə, sanı ilə sevilib seçilən dəyərli kollektivə təbii başda çox hörmətli Orxan müəllimi uzun ömür can sağlığı arzu edirəm. Mən təbrik edirəm, mən xahiş edirəm. İmkan varsa bir Orxan bəyi də alqışlayaq. Hazırda da Allah var eləsin. Efir vasitəsilə bizi izləyir. Orxan bəy maşallah Ofeliya xanımı da yaxşı tanıyır. Musa bəy də yaxşı tanıyır. Çünki doğrudan bütün musiqiçiləri həmişə hörmətlə, sevgi ilə, məhəbbətlə yanaşır. Özü də bu camiədə də hamını tanıyır. Allah var eləsin. Televiziyadan anlayışı yaxşıdır. Yeni yaşı düşərli olsun, yeni təvəllüdü mübarək olsun və bizim qonaqlarımızdan biri deyilə Eldar qızıdır. Xoş gəlib, o da səfa gətirib. Maşallah atanızın adını belə deyim daşıyırsınız. Birazdan elə sənətə gəlməyiniz barədə də sual təqdim elədi. Birinci sinifdə olur. Bura nəyə baxır sanki? Bəlkə nəsə yazır bura. Bəlkə kimsə bura nəsə öpüş göndərib kimsə mənə. Bəlkə nəyinə baxır sanki? Bax da, hə, oxu yaxşı. Oxu elə bizim şirkətimiz kimdir? Oxu sponsorumuz. İki cümlə oxusa, iki dəfə qatıq desə, inanıram desin. Yo yo yo, sən mahnı da oxuyacaqsan denən. Bizim sponsorumuz kimdir? Bina və Müxtəlif. Yox, qoy desin sonra. Denən bunu. White Group Design. Sağ ol, var. White Group'un elə sponsorluğu ilə bizə baxırsınız. Reklamlar. Sən dayanıb zaman içində qəlbimi bürüyür duman içində hələ də qalıbdır güman içində qayıt yoxluğuna dözmürəm daha getmisən dayanıb zaman içində qəlbimi bürüyür duman içində hələ də qalıbdır Tuman içimdə qayıt yoxluğuna dözmürəm daha Hər gün xəyalımla danışır bu ürək Gündə yüz yol küsüb barışır bu ürək Tez-tez səni məndən soruşur bu ürək Qayıt yoxluğuna dözmürəm daha Sənsiz yaşadığım ömür hədərdir Sirdaşım qüssədir Dostum kədərdir, ayrılığın ölümdən betərdir Qayıt yoxluğuna dözmürəm daha Gecələr adını sayaqlayır dilim Yuxuda belini qucaqlayır əlim Həsrətin saçıma dən salır, gülüm Qayıt
yokluğuna dözmürem daha. Sen dayanıp zaman içimde kalbimi bürüyüp duman içimde hele de kalıptı cuman içimde kayıt yokluğuna düzmürem daha gitmesen dayanıp zaman içimde kalbimi bürüyüp duman içimde hele de kalıptı cuman içimde kayıt yokluğuna özmürem daha. Her gün hayaller danışır bu yürek, günde yüz yol küsüp barışır bu yürek, tez tez seni benden soruşur bu yürek, kayıt yokluğuna özmürem daha. Sensiz yaşadığım ömür hederdir, sırdaşım düşsedir dostum kederdir. Yokluğuna dözmürem daha. Geceler adını sayaklayım dilim, yufuda belini kucaklayım elim. Hasretin saçıma dens alır yokluğuna dözmürem daha. Geceler adını sayaklayır dilim, elini kucaklayıp elim. Hasretin saçıma dans alır gülüm. Kayıt yokluğuna dözmürem daha. Təşəkkür eləyirik, təşəkkür eləyirik. Reklamlardan sonra elə Elvin ifası qəşəng mahnı idi. Xeyirli uğurlu olsun, mükəmməl idi. Kəmran, indi hal-hazırda çalışdığın bir belə deyim də proqramda yoxsan, ya varsan? Ağabey, yox, proqram yox. Son olduğum proqram, yəni aparıcısı olduğum proqram bir şeyə sorağında televiziya müsabiqəsi idi. Yəni orada fidan balalar idi. Onlar müsabiqədə iştirak etdilər. Qalib... Elə çətin deyil, belə deyim, haradasa göz açıb yumasan, bir maaş gözləyəsən, belə işdə olmamaq. İndiki hazırda yox, şükür Allah. İndi yəni, hardan qidalanırsan? Tədbirlər, məclisdə. Bizim tədbirəm də yoxam. İndi məhərəmli ayıldı, indi iki ay evdə. Amma belə qıraqdan aldığım bir cüzi bir maaş var. Nə maaşıdır? Dünən biz adımızı yazdıraq ora. Yox. Harada sanki? Kitabxanada yəni, yazılmışsan. Yüksək maaş deyil. Kitabxanada yazılmışsan, bufetdə yazılmışsan. Harada? İncə sənə sayəsidir. Qısa bir maaş. Yəni az da olsa maaşdır. Yəni şükür. Ailəni dolandırırım. Mən də görəli Qismət Alayevə deyim, elə mənə də yazsın onda ora. Azərbaycan Dövlət Musiqili Teatrına. İndiki dövrdə heç kim, üzr istəyirəm ifadəmə görə, bəlkə biraz kobud səslənər. İndiki dövrdə heç kim acından ölmür. Yəni, bura indi düzdür, orada da həyat tərzi tam başqadır. Bura Afrika, Somaliya deyir ki, amma bir tikə çörəyini qazanır. Hərə ayağım belə deyim də, yorğanına görə uzadır. Ölkə başımız sağ olsun, Allah şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşlarımızı, anarı adını çəkdiniz az öncə. Maşallah, görürsən, yəni musiqiyə maşallah. Uzun ömür can sağlığı. Və onların sayəsində bir-birimizə alnı açıb baxa biliriksə, bu bizə bu milli qüruru, bu qalibiyyəti, bu zəfəri bizə bəxş edən igid oğullarımız var olsun. Yəni Allahıma and olsun. Mən özüm Zəngilanda Ağalı kəndində olanda, yəni danışmışam, təəssüratlarımı bölüşmüşəm. Nə qədər o gəlmək istəyənlər var idi. Məsəl üçün adi belə insan, amma çox təəssüf olsun ki, efirdə demişəm, bu gün də deyəcəm, yetərincə ora musiqili
qonaq dəvət olunmuşdu, müğənnilərdən tutmuş, hətta ansambla. Yəni gələn olmadı bura. Bilmirəm nə idi problem. Əslində Orhan can atırdı ki, mən gedim. Yəni toya gəlmədilər, yoxsa gəlmədilər? Hə, musiqidə yəni. Kim idi yaxşı? Burada, ifaçılar kim idi orada? Orada ifaçılar Füzulidən Bağbanlı. Bağban Kərim. Bağban Kərim bəli idi. Sonra bir də mənə deyərdi, Sabit Nəbizadə ilə gələrdim ora. Klarinet ifaçısı Zahid Qubatlı idi. Vəssalam. Başqa heç kim yoxdur. Bəlkə ora 20-yə yaxın. Zahid yəqin elə Qubatlı deyilmiş, oradan keçib orada. Orada idi, sağ olsun. Qonşu kanallar yəni çalar. Hamısı orada, hamı çəkiliş elədilər. 5 manatı uzun göstərsəydin onlara, elə uça-uça gələrdilər, qanaq çalıb uçardılar. İlk toy idi, ilk toy. Şərqi Zəngəzurda, Ağalıda. Ümumiyyətlə, o düşmən tapdağına azad olmuş, o dədə-baba torpaqlarımızın ilk toyudu. Yəni, maraqlısı olur ki, nəyə görə, nə səbəbə? Elə yerə maddiyyat düşünüb getməzlər. Mən düşünürəm ki, əgər mən Şuşaya gedəndə, inanın ki, mən Şuşaya daxil olanda qəribə qarışıq hisslər keçirdim. Elə bil ki, hər tərəfə baxırdım, hər qayadan, hər dağdan bir şəhidin ruhu boylanırdı. Yəni, bunun müqabilində ora, valla adam belə Sürcə necə deyilmə? Sürcə xan, mənə elə gəlir ki, yəni, ora, bax, Kamran bəy deməyə düşməməlidir. Yəni, bizim adalmış sənətkarlarımız həmən gün orada olmalıdır. Bu mənim, yəni, hamısı, tamaşaçı kimi fikrimdir, ifaçı kimi yox. Çünki toy yəni, olan bəyin özü də qazi idi. Yəni, adlar verilib sizə. Yəni, əməkdar artistlərimiz, xalq artistlərimiz, Allah canlarını sağlar. Dövlətin sənətçiləridir. Bəli, yəni, ancaq pula gedən şey deyil, axı pula qaçan. Ofeli xanım, özlər, bəyin özü müharibə iştirakçısı olub. Yox, indi bax, belə deyil, biz... Birinci Qarabağ müharibəsi. Yox, Kamran, indi biz dəqiq kökün bilmirik. Bəlkə indi elədir ki, ora hər kəsə icazə yoxdur da getməyə. Portal açılırdı, yəni müəyyən qonaqlar dəvət olunurdu. İndi yəqin ki, o... Mən qaça-qaça... Hə, indi mənə deməyiblərsə, mən ora necə durub gedim. Zabıqda o sənətçiləri gördüm, yəni iç toyda onları görə bilmədim. Dəvət olunan adamlar getməliydi də ki, amma yox, mən hardasa burada bir yanlışlıq var, inanmıram. Yəni, dövlət səviyyəsində bu qurula eləyə ora getməsinlər. Ola bilər, indi hər kəsdə icazəsi yoxdur. Yox, fərdi şəkildə idi. Yəni, dövlət səviyyəsində deyil. Valla, anar, mən elə məclislər olub, qazi məclislər, mən həmişə orada başlayam da, yəni şəhid ailələrinin yanındayam, onların məclisləri olanda sevə-sevə təmənnasız gedirəm. İnanın ki, elə ifaçılarımız adını çəkməyəcəm, dəvət alınıblar, getməyiblər, pul yoxdur deyə. Anar, evlənmişsən sən, yoxsa yox. Evlidir, anar. Sən də vaxt tapdın evlənməyə. Belə hamı deyir, mən eləmişəm. Kimi ərə vermişsin, kimi evləndirmişsin. Tədbiri, tədbiri deyir. Orada erməni Vedrəqazanla belə tutamışıdır. Orada trendə düşmüşdür, biz mənə. Hə, Allah trendə düşən ona. Hə, sən osan. Görürsən Musa kimlər var? Bax, oturmuşsan orada bankədə elə qoltuğa gelirsən, bankəyə gelirsən, elə bilsən dünyanı gəzmişsən. Maşallah, Allah qorusun. Və hörmət tamaşaçılarımız, davam eləyiriksə, qeyd etmək istəyərdim ki, elə birazdan mən istəyərdim ki, elə Ofeliya xanımla xanım Eldar qızının birgə ifaları olacaq, proyektləri olacaq, o təqdim olunacaq. Sonra elə bax, bu belə deyim də Balakəndən gələn qardaşımızın, mən istəyirəm ki, həmin o alətin adı nə idi? Dambur. Mən belə deyim də, nə qədər müşahidə eləyəcəksiniz? Reklamımıza az qalıb. Reklamlardan sonra təqdim eləyərik əsasən. Mənim elə bu arada, elə istəyərdim ki, xanım Dəlisoya, belə deyim də, bir sualım. Bax, keçən dəfə bir sənə irad bildirdim ki, yəni irad deyəndə çox istədiyimdən sənə deyirəm. Valla, sənət adamları var. Çox istəyirsə təhlükdə deyək. Yox, niyə mən bir də görsün ki, indi sənə buradan deyirəm. Firuzə İbadovaya zəng vururam, gecə nələr deyirəm, bunu eləmə, bunu eləmə, filan elə, bəs məkan elə, məsəl üçün. Gülüstana deyirəm, ay Gülü, bunu belə eləmədim, filan elədim. Çox istəyirəm ki, deyirəm də, o bəzi zəvvər, heç onlara nəyəmə lazımdır ki, nəsə deyim, eləyim, irad bildirim. Valla, sırağa gün Nisə Qasımova ilə saatlarla danışmışıq, həqiqətən, ha. Yəni, dediyimi deyirəm, kənardan tutalım, bunu belə görürəm, nə isə. Yəni, biraz dəyişiklik oldu bu günləri. Amma o günlərdə, şəxsən mənim gözümün qabağında belə bir hadisə baş verdi. Xeyr elə görüm, nə məsələdir? Hə, və salam. Ağzımızı açıb söz deməyək. Nə, mən qorxuram səndən, hadi görürəm. Deməli, belə deyim də, burada elə, bax, burada həmin şey baş verdi. Bir tanınmış müğənni idi burada. Sən... Bəlkə də indi nə bilmi, mən zamanında, məsələn, sözü qoyub söz deyirəm, İlhamə Quliyevanı o qədər sevmişəm sənətini, həqiqətən, çox sevmişəm. Yəni, gözümü açandan, özümü tanıyandan bu xanımın sənətini, özünü çox sevmişəm. İlk dəfə mən onu görəndə İncəsənət Universitetində oxuyurdum, teatrda bir çəkiliş idi, bu da gəldi ora. İnansan, Kamran, mən sevincimin həddi hüdudu yox idi, həddi hüdudu yox idi, mən yaxınlaşıb ondan şəkil çəkdirmədim. Ehtiyat elədim, dedim, gəlmə,
birdən də nəsə deyərik. Amma vaxt vədə yetişdi, biz İlhamə xanımla elə dost olduq ki, həqiqətən ha. Çox böyük bizim dostluğumuz oldu. Allah rəhmət eləsin. Mən ona yığırdım, o məni yığırdı gecə yarısı. Zarafatlarımız da var idi yerində. Bir dəfə hətta Nuri Sərinləndirici məndə bir mətbəx proqramında yemək açıb. Bir də görəm, müğənnilər mənə telefonla yazırlar. Hə, bizə havayiyən deyirsən. Görüm, ona necə deyəcəksən? Elə mən də dedim ki, bu günləri də bizim havayiyənlər qismində şərəf şöhrət ordenli xalq artistimiz İlhamə Quliyevadır. Biraz da güldü, elədi, zarafatlaşdıq. Yəni demək istəyirəm ki, ola bilər sevirsən, xoşun gəlir. Bax, bura bir sənətçi müğənni gəlmişdi. Sənətçi müğənni. Deyim, deməyim. İnciyərsən. İnciyirəm ki, deyin. Ya, olan bir adın şey... reklamlardan sonra deyəcəm. Deyin, necə məsələ? Reklamlar. Və bugün həftənin çərşənbə 3-cü günüdür. Bir xeyirli axşamlara tamaşa eləyirsiniz. Həftə içi 5 gün ərzində saat 9-da başlayan proqramımız 23-ə qədər davam eləyir. Və bizim sponsorlarımız var. Bu arada qeyd etmək istəyərdim ki, baş sponsorumuz Doktor Seyfəddin Klinikasıdır ki, Həzi Aslanov metrosunun çıxışında Xətai rayonunda fəaliyyətdədir. Maşallah, elə siz də müraciət eləyə bilərsiniz bizim dəyərli həkimimizə. Odur ki, arı ilə, qurbağı ilə, zəli ilə, bax burada müalicələr həyata keçirilir. Doktor Seyfəddin Əsəd özü də hal-hazırda elə Azərbaycanda deyil, xaricdədir. İnşallah salamatçılığına gəlsin. Siz də hər an bizim dəyərli mütəxəssisimizə müraciət eləyə bilərsiniz. Növbəti bizim baş sponsorumuza gəlincə isə bu da Florence Tibb Mərkəzidir. Yasamalıda Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərməkdədir. Elə Arzu xanım Məhərrəmovanın rəhbərliyi altında fəaliyyətdə olan bizim klinikamızda CO2 fraksional lazer aparatı, həmçində evlərə çağrı xidməti də mükəmməl şəkildə fəaliyyətini davam elətdirir. Növbəti bizim dəstəkçimiz var, dostumuz var. Bu da Rəşid müəllimin elə rəhbərliyi altında olan gözəl bir şirkətdir. White Group-dan söhbət gedir. Bayaq elə Elvin də dedi. Sizin də maşallah istəyirsiniz ki, Gülyanağın bağı kimi bir bağınız olsun. Şağanda alıb, ucu bucağı görsənmir. Bax, elə bir məqbərəniz olsun, villanız olsun, mənziliniz olsun. Sıfırdan təmir, tikinti, bütün hər bir şey üçün müraciət etmək olar White Group-a. Odur ki, White Group Rəşid müəllim başda olmaqla belə deyim də xüsusi təşəkkürümü bildirmək istəyirəm. Və növbəti bir təşəkkürümüz də olacaq. Bu da Spentan Plus kremləridir ki, bu kremlərdən həkim məsləhəti ilə istifadə etmək olar, həkimlə məsləhətləşin, içliyini oxuyun. Yəni, lazımi məqamlarda Spentan Plus kremindən istifadə etmək olar. Hər birinizə dərin təşəkkürlər və bu arada elə saç düzümünə görə də bir təşəkkürüm olacaq mənim. Elə hər dəfə deyirəm, bağdan gələndə mütləq şəkildə mən Orxanın, yəni Orxan kişi salonuna dəyirəm, gedirəm, hər dəfə deyirəm ki, mən baxıram, Mənsum İbrahimov necə xarizmatik bir oğlan kimi görsənir, elə mən də maşallah onun kimi görsənmək istəyirəm. Odur ki, Orxanın yanına gedirəm və Orxan kişi salonunda elə Buzovnada Məmməd Namazov küçəsində fəaliyyətdədir. Orxan əzizim, təşəkkür edirəm, barmaqları qızıldı maşallah. Yəni, hər kəsə də bu başı etibar eləmək olmaz. Və davam eləyiriksə, qeyd edim ki, elə Munira müşayiət eləyir musiqçilərimiz. Ofelia Şabanova da, Ofelia Dəli Dolu da ifa etməkdədir. Ofelia deyəcəm, incirsən incimə, neyinim? Olanı da, həqiqətən. Olan bir şeydirsə, niyə incir? Bax, gəldi bura, bir müğənni var idi, xanım müğənni idi. Ofa yaxınlaşdı ona, şəkil çəkdirmək istədi. Ay, sizin gözünüzdən, sizdən də qaçmayıb, gözünüzdən anar mənim. Niyə çəkdirmədiniz ki, münasibətiniz yoxdur, yoxsa necə? Anar müəllim, baxın, bir şey qeyd edeyim. Sonra əvvəl deyim ki, o xanım... Mən Ofanı üzr istəyirəm, yenicə kəşf eləmişəm. Çox gözəl qəlbi var onun. Ürəkli. Həqiqətən. Bax, burada bir qırmızı yamşıb bıltı ilə deyirəm. Bilirik, bilirik. Yəni, mən ilk dəfə gələn adamın heç vaxt adam var, adamı görür. O deyək, can, necə can? Təzə sən tanımadığın adama necə can deyə bilərsən? Mən necə Zülfiyyə xanıma deyim, ay can, mən onu tanımıram. Qonağım o. Kamran, səbir rol deyəcəm. Hə, deməli, o xanım qayıtı, onu çox sevirdim həddindən artıq. Yəni, daha sevmirəm, nə yalan deyim, məndə promoydu sənin kimi anlar, özün bilirsən. Birbaşa. Birbaşadır məndə, yəni, ad çəkmədi qorxan adam deyiləm. Təsəvvürlə ki, dedim ki, çox sevirdim, yəni, uşaqlıqdan onu gördüyüm üçün, dedim, bir şəkil çəkdirək sizdən. Qayıtı dedi ki, yox, biraz özümdə deyiləm. Dedi, mənə nə olar? Çox pis oldum. Kimi dəmin xanım? Deyəcəm, axırda deyəcəm, çox pis oldum. Sonra deyirlər ki,
Bak gənc ifaçılar bizə belə elirsiniz qabağımızda, bizi yuxarıdan aşağı, sonra mənə deyirlər təkəbbür. Bak siz bizdən böyük sənətçilər, bizə hörmət qoymayandan sonra biz niyə qoyaq ki? Mənə zamanında əməkdar artisti demişdi ki, Ofeliya, sənin kimisə qabağına getməyə ehtiyacın yox, sənin böyük sənətin var. Xeyr ola sən kimisə qabağına getməlisən. Bax, mən ona qulaq asmadım, indi də peşman oldum. Həmən o xanımın mahnısını qabağıma milyonları qoyarlar, mən ifa etmərəm. Yəni, o qədər travma yaşadım o xanımla. Nə, o dərəcədə? Bəli, çox pis oldum. Yəni, bir şəkildir də, yəni, mənə yaxınlaşır, Ofeliya xanım, inanın mən toyda xanımlar, Ofeliya xanım, onlar, mən o xanımları 10 dəfə qucaqlayım, deyirəm, niyə olmur, isə mən gəlim. Şəkəm, o sizlə şəkil çəkdirmək istəyir, yox, yoxsa siz onu... mən istədim, o çünki o, mən onun evladı yaşım. Siz hansı mən, deyəcəm, mən onun evladı yaşım. Bir dayandı, sən deyilə, iddialı dünyaya gəlmişsən, sən. Maraq oldu onu indi deyəcəm. Bir dayandı. Anar müəllim, Anar müəllim, mən onun evladı yaşındayım, o xanımın. Yəni, baxma, mən uşaqlıqda onu görürdüm, sevirdim. Yox, mən özümdə deyiləm. Mən bildim kimi deyil. Almaz Ələsgərovadır. Yox, Xumar Qədimova. Mən niyə ad çəkməyim, qorxum ki. Yəni, belə əstəxdə bir təhqir bir şey də olmadı ki, yəni, olanı dedim. Yəni, olan bir şey deyim. Bizi, məsələn, illər bağlıdır Xumar Qədimova ilə məni, amma elə xanım deyil. Yəni, ola sizin daxı gözünüzdən qaçmadı. O gündən sonra mən tövbə elədim. Sözə baxa, tövbə elədim ki, mən heç bir ifaçı ilə istəyir xalq artisti olsun. Başıma çox gəlmişdi, gül aparıb verəndə. Gülü belə götürənlər də olmuşdur. Gə mənlə şəkil çəkdirək. Sən canı. Mənə sizdən çəkdirməyə. Çəkdirəcək, sən çəkdirməyəcəksən. Olar, olar, olar. Tunar bizim çəkimizi çək. Yox, biraz kefim yoxdur. Yox, gəl. Nəcəf, gəl sən bu formadasın, gəl bizim çəkimizi çək bir dənə. Gəl. Anarla olar. Gəl yaxına da, gəl bizim çəkimizi çək. Gəl, gəl, gəl. Gəlin də birimiz çək. İcazə verir mənlə şəkil çəkdirməyə. Bir qəşəng bizim şəkilimizi çək, gəl. Gəlin. Oradan yox, yaxından çək. Almayla çəkin, almayla. Şəkilə bax. Heç belə olmamışdı. Hə, bax, nə oldu? Zərs oldu. Heç sünə, nə olacaq? Sən Allah, zərs oldu. Amma sən söz və qüvvət. Tövbə eləmişəm. Çox üzr istəyirəm. Heç kəsdən. Böylərdən. Mənim toyum Oran Ərəfədə, Kamran. Deməli ki, bütün sənət adamları oradaydılar da. Bütün sənət adamları. Qırğın düşdü, mikrofon bir-birinə verməyən kim, eləməyən kim. Orada şəxsində, məclisdə də kimləri olur. İndi qohum, əqrəba, yaxınlar. İnanırsan, bir xanım müğənni var idi. Yəni, hətta o vaxt kaset idi. Kasetə də düşüb ki, yo, çəkdirmirəm. Niyə? Bəzənib gəlmirsən, toydu. Səbəb nədir? Ayaqlar mələm. Səbəb nədir ki? Niyə çəkdirmirsən? Bu xalq bu müğənniləri belə qaldırıb göyün bir qatına da. O adı sizə bu xalq verir, baxın. Siz niyə bu xalqa yuxarıdan aşağı baxırsınız? Olmaz axı. Biz bu cəmatın çörəyinlə dolanırıq. Bu nə deməkdir? Valla mənə belə şeylə çatır. Yəqin nəsə anlaşılmamazlıq olur. Elə anlaşılmamazlıq olur. Ay, ofa, deyir travma yaşa. Sevinç Sariyeva, salamlayıram, mənim ustadlarımdan biri olub. Sevinç Sariyeva mənə dedi ki... Yoxdur burada, bu da firma müdürüdür, bu deyə Beyləqandadır. Dedi ki, Ofeliya, sənin o qədər böyük sənətin var, mən özümə demirəm, sonra adımı təkəbbürlə qoyurlar, istəmirəm. Sənin o qədər böyük, təsəvvür edək ki, mənə dedik, sən sənətkarsan, sən heç kimin qabağına getmə. Yox da, deyirdim, Mamulya, bilirsən, mən axı balacayım yaşda, axı onların evlatları yaşındayım, deyirdi, yox, böyük səhv eləsən, bir gün başına dəyəndə görəyəsən. Doğrudan Sevinç xanım, sizdən üzr istəyirəm. Amma Ofeliya doğrudan böyüyün kiçiyin. Amma əslində insan qəlbən sınır da. Həmşəhə. Amma yəni, indi Ofeliya danışdı, mən baş şoxdayam, çünki doğrudan inana bilmirəm, inanmaq istəmirəm ki, çünki o qədər sevirəm ki, Xumar xanım. Yaxşı, elə bildim, biz də Xumar Qədimovanı çox sevirik, mənim xumuşumdur. Bəlkə ruh halı. İndi bir də nə deyim sizə, ay xanım Eldar qızı, yaxşı, bir aktrisi olaraq çəkildiyiniz bu seriallar olsun, sizdən də bir də görsünüz ki, belə deyim də tanınmış baxımından olur da, yəni ətraf. Necə qarşılayırlar sizi? İnansız, baba ayaqları biraz tez idi də, bura gəlməyimi fikirləşdim ki, tez gəlməyim. Biraz bu parkda gəzdim də. Balaca uşaqlar hətta yaxınlaşdı, ən çox da qızımı orada Dilarə rolunu oynayır. Yaxınlaşdılar mənə ki, siz xəyanətdəki xanımsız, onlar şəkilcək, mən sevə-sevə. Çünki bilsiniz necədir, onların sevgisi olmasa, belə deyək də, populyar olmaq, tanınmaq gözəl bir hissdir. Və bunu da o sevgini ki, bizə yansıdırlar, onu tamaşaçılar bizə yansıdır. Mən şəxsən... Valla, mən nəsə müğənilər sevirəm. Valla, fikir vermişəm. Həqiqətən, nəsə bu... İfa
Allah məsib. Bilmirəm mənim oğlan. Sən necə səbimi adamsan deyir, mənim oğlan niyə sevməsinlər səni? Bilmirəm daha niyə. Mən sənətkar təzədən də niyə? Paxıllıqdan. Deyirəm ki, kaş bu günləri, bugünkü verilişimizə anonsu gedib, Elvin Hümbətov da gəliydi. Kaş o da burada olardı. Gələ bilmədi bu gün. Ay bir qısa bir şeir deyim. Sən şeirivi denən sonra qardaşımızdan ilə Balakəndən uzun yollardan qət eləyib gəlib, onun müşahidini istəyirəm mən. Buyur. Əslində hər şeyi fikir eləmə. Hər şeyin yaxşısını, hər şeyi Allah bilir. Buyur. İnsanoğlu haqqa tapın. Gerisini Allah bilir. Köməksizin əlindən tut. Yerisin Allah bilir. Bir ağlayan görsən əgər, bilməsən də səbəbin. Çalış ona basiman ol, kirisin, Allah bilir. Biri qardan ev tikirsə, sən xeyirli söz danış. Gün vuranda əriyirsə, ərisin, Allah bilir. Daşqınoğlu müqəddəs insan. İnsanı xəlq eləyib hər xanada bu dünyada. İstər çıxarar dərisin boğazından, Allah bilir. Allah bilir. Hər şeyin doğrusunu, yaxşısını Allah bilər. Allaha burax. Təşəkkür edirik, var olasınız. Buyur əzizim, eşidəkmi sizi? Bəli. Bəli, gözəl. Müşahidi gəlir hal-hazırda. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dəvətiniz üçün çox sağ olun, minnətdaram. Mən yenə də bölgəmizi nəzərə alaraq Zaqatalamız, Cənnət Məkan Zaqatalamız haqqında bir şeir oxumaq istəyirəm. Keçən dəfə Balakən haqqında oxumuşdum və çox saylı dostların xahişini nəzərə alaraq Zaqatalanın da adını istəyirəm. İnşallah nəzərimdədir. Hüsnün bu millətə Tanrıdan vardır. Hüsnün bu millətə Tanrıdan vardır, onun üçün də adın cənnət diyardır. Aşağın çardaqlar, yuxarın cardır, tarixdən bir izdir qoynunda qalan, mən səni sevirəm, ay Zaqatala. Şölən el aləmə nur çiləyir, nur. Fəxarət hissi ilə qəlb arır qürur, qoynunda gəzdikcə dil oxuyur şur, sanki baldan çıxıb girirəm bala, mən səni sevirəm, ay Zaqatala. Hər yanın baxca bağ, gül çiçək dolu, səndədir əzəldən nimətin bolu, hələ də talanın yastıdır yoludan, burdan hayladan məlumdur tala, mən səni sevirəm, ay Zaqatala. Dünyaya baxanda gözümsən mənim, dinəndə ən şirin sözümsən mənim, şad gündə, bəd gündə özümsən mənim, sevinib xoşhala yanmam bədhala, mən səni sevirəm, ay Zaqatala. Balakən cismimdir, Zaqatalam can. Balakən cismimdir, Zaqatalam can. Tapılır mülkümdə hər dərdə dərman. Yurdun şərəfinə yazatbaz əfqan. İnci tək kəlam düz, sözə söz cala. İnci tək kəlam düz, sözə söz cala. Mən səni sevirəm, ay Zaqatala. Mən səni sevirəm, ay Zaqatala.
Təşəkkür edirik. Selam, aləti belə deyim də, damburu işə sağ. Ay Musa, sən deyəcə olmasa Otay Bankədən falandan bir şehirdən falandan deyərdin də. Gəlsin musiqimiz, gəlsin. Oh!
edeyim sevgini en başa vurma. Soruşmak sesen ata yurdumu, doğulduğum vətənimdi Balakən. Gözəl təbiyyətə əvəz olunmaz, röya deyil cənnətimdi Balakən. Balakən, qax torpağında olsanız qonaq, göylərə qaldırar sizləri sonra. Dünya şöhrətlidir o mehriban insanları, gözlərimin bəbəyidir. Döyünən qəlbimdir, canım Balakən, Qax, Qarabağ, Azərbaycan. Cavan olmaram bir de. Yaşa Əfqan. Şamur Əmbəli, çox sağ ol bizim Balakənə belə gözəl şeir dedin. Salamlayıram Balakənimi. Və gəlsin elə mahnımız elə bu arada duetimiz gələcək. Eşidək sizləri də, buyurun. Soğan soya soya ağlayan qadın. Ömrün soğan kimi acıdır, acı. Mələksən, mələksən qırılıb qolun qanadın. Dərdi verən Allah vermir əlacın. Yüzündən süzülən yaşı kimsilər? Göz yaşı dediyin nədir? Acı. Alıb göy üzünü qara buludlar, tufanda yağışda fəryad qoparır. Açılan qapını külək bağlayır, xəyanət yaşayan qadın ağlayır. Açılan qapını külək bağlayır, xəyanət yaşayan qadın ağlayır. Gülən üzündə göz yaşları, göz yaşı yağışa bənzəyən qadın. Əzabın uçuruma aparır səni, xəyanət əlindən qəm yeyən qadın. Əzabın uçuruma aparır səni, xəyanət əlindən qəm yeyən qadın. Bir qadın ağlayır, mənə ağlayır. Dünyası dağılmış qadın ağlayır. Bir qadın ağlayır, mənə ağlayır. Xəyanət yaşayan qadın ağlayır. Bir qadın ağlayır.
şirin öpüşlə başlar sevgilər, sonunda həmişə soğan açsın. O öpüş yandırmaz dudaqlarını, soyub ot dolu o qucaq indi. Sayar bircə-bircə barmaqlarını, hər gecə yuduğun qab-qacaq indi. Gələr, gələr ər dediyin hər gecə yarı, bir qaşıq xörəyin baxmaz dadına. Yuxuda dilindən qopan adların heç biri bənzəməz sənin adına. Hər gecə oturub ağlasan da sən, söylə əzabların qurtaracaqmı? Buludlar bir yandan, sən də bir yandan, yağışla bəhsəmi yermisən qadın. Buludlar bir yandan, sən də bir yandan, yağışla bəhsəmi yermisən qadın. Artıq kimsəsizlə məzarlığında ölməmiş məzarın qazılan qadın. Bu qədər ağladın, yetər ey qadın, həyanət bəxtinə yazılan qadın. Bu qədər ağladın, yetər, yetər ey qadın, həyanət bəxtinə yazılan qadın. Bir qadın ağlayır, soya soya ağlayan qadın. Gözünün yaşını silə bilmirəm, neyniyim mən sənə özgəyəm yadam, neyniyim yanına gələ bilmərəm. Bir sevgi gəzirəm dünyada mən də, o sevgi hardadır bilmirəm ancaq. Kim soğan soyacaq mənim evimdə, soğan soya soya kim ağlayacaq? Kim ağlayacaq? Səhər tezdən açılanda pəncərə, gözümə görsən ilk gözəl bir mənzərə, nazlı yarım su verəndə güllərə, ürəkdən sevinib söyləyirəm mən. Kara gözlerin, nerelerin
başka mide.